Salam kanal izləyiciləri, bugünkü dərs videosunda biz sizlərlə funksiyanın törəməsinin olmadığı nöqtələr, funksiyanın böhran nöqtələri, funksiyanın ən böyük enti qiymətlərindən az da olsa danışmağa çalışacağıq. Deməli, birinci başlayaq funksiyanın heç bir törəməsi olmayan nöqtədən. Biz bundan əvvəlki dərs videosunda kəsilməzlikdən danışdıq, kifayət qədər. Yadda saxlayın, əgər bir funksiyanın hər hansı bir A nöqtəsində törəməsi varsa, onda funksiya həmin nöqtədə kəsilməzdir. Çünki biz kəsilməz funksiyanın törəməsini tapa bilirik. Amma bəzi hallarda funksiya kəsilməz olduğu halda onun törəməsini tapmaq qeyri-müəyyən olur. Yəni törəmə varsa, siz konkret əmin ola bilərsiniz ki, o funksiya kəsilməzdir həmin nöqtədə. Amma kəsilməz funksiyaların bəzən törəməsi olmur. Gəlin görək bu hansı hallardır. Aha, indi gəlin o nöqtələrə baxaq ki, biz dedik törəməsi varsa mütləq surətdə funksiya kəsilməzdir. Bəs görək kəsilməz funksiyaların elə bir şansı varmı ki, orada qırılma olmasın, sınma olsun və burada belə deyək törəməsi olmasın? Var, bəli. Elə bir funksiya var ki, mən onu kəsilməz şəkildə çəkərəm və amma hansısa bir nöqtədə onun törəməsi olmaz. Məsələn, y bərabər x minus 5 funksiyası. Gəlin y bərabər x minus 5-in təxmini surətdə qrafikini quraq. 5 nöqtəsində bu şəkildə qrafik keçir. 2 dənə deməli, bir nöqtədən çıxan 2 şua. Burada qırıldı 5 nöqtəsində. Baxın, bu y funksiyasının 5 nöqtəsində törəməsi yoxdur. Çünki qırılma nöqtəsində onun törəməsi olmayacaq. Deməli, funksiyanın onda belə çıxır ki, biz deyə bilmərik, funksiya kəsilməzdirsə onun həmişə törəməsi var. Cümləsi yanlışdır. Funksiya kəsilməz ola bilər, lakin hansısa bir nöqtədə onun törəməsi olmaya bilər. Bu birinci şərtimiz. İkinci şərt nədir? Bax, məsəl üçün, tutaq ki, deyirəm, y bərabərdir. 3-cü dərəcədən x plus 2 funksiyası verilib. Deyir, bunun qrafikini qur. Qrafikini quracaqsınız. Nə edəcəksiniz? Kubik funksiyanın qrafikini götürüb 2 vahid yuxarı sürüşdürürsünüz də. Hardasa belə bir qrafik olur. Baxın, 2 nöqtəsində kəsir. Amma nəyi alır? 0-da 2 alır da, düzdürmü? Baxın, bu funksiyanın 0 nöqtəsində törəməsi yoxdur. Niyə törəməsi yoxdur 0 nöqtəsində törəmə yoxdur deyirik? Əgər bir funksiyaya hansısa bir təyin oblastının daxil nöqtəsində, hansısa bir yerdə siz desəz ki, toxunan çəkim və o toxunan y oxunun özü və yaxud y oxuna paralel bir xətt olduqda, yəni apsis, şaquli toxunan olsun da, belə deyək, apsisə perpendikulyar şəkildə çəkilən bir toxunan olsun, o zaman həmin nöqtədə də deyirik törəmə yoxdur. Niyə? Bu nöqtədə çəkilən toxunan y oxunun özüdür, şaquli toxunandır. Şaquli toxunan çəkibsizsə, hansısa bir nöqtədə, o nöqtədə törəmə olmayacaq. Bu da ikinci bir şərt. Təbii ki, əgər bir yerdə də limit yoxdursa, funksiyanın hansısa bir nöqtəsində limitin olmadığı nöqtələr varsa, o nöqtədə törəmə yoxdur. Yəni, belə deyək də, funksiya kəsilirsə, konkret onun törəməsi olmayacaq o nöqtədə. Kəsilənlik şərtində biz biraz əvvəlki videolarda demişik. Gəlin, indi bu nöqtələrə baxaq. Görək, bu nöqtələrdə verilən qrafikdə harda bizdə törəmə yoxdur. Baxın, birincisi, -3 nöqtəsində düzdür, funksiyanın limiti var. Amma limiti olsa belə funksiyanın limit qiymətindən funksiya qiyməti bir-birinə bərabər deyil. Yəni, funksiya kəsiləndir o nöqtədə. Kəsiləndirsə, baxın, bu nöqtədə təyin olunub əslində, amma limit qiymətindən törəmə qiyməti, limit qiymətindən funksiyanın öz qiyməti bir-birinə bərabər deyil. Deməli, x bərabər -3 nöqtəsində yoxdur törəmə. Birinci nöqtə bu. İkinci, -1 nöqtəsi. Funksiyanın, baxın, funksiya bura qədər gəlib, qırılıb və davam edib. Biraz öncə dediyimiz, kəsilməz ola bilər funksiya nöqtədə. Lakin qırılma nöqtəsi olduğu üçün x bərabər -1 nöqtəsində də funksiyanın törəməsi yox. Gələk bir nöqtəsinə. Bir nöqtəsində konkret funksiyanın limiti yoxdur. Bir yerdə qopma varsa, limiti yoxdursa, onda həmin nöqtədə funksiyanın törəməsi də yoxdur. Gələk 4 nöqtəsinə. 4 nöqtəsi funksiyanın sınır, qırıldı, bir də davam eləyir. 4 nöqtəsində də funksiyanın törəməsi yoxdur. 5 nöqtəsinə baxaq. 5 nöqtəsində əslində funksiyanın təyin olunmadığı nöqtədir.
Təyin olunmadığı nöqtə olduğu üçün əslində orada limitimiz var 5 nöqtəsində. Amma təyin olunmadığı nöqtə olduğu üçün təyin olunmadığı nöqtələr kəsilmə nöqtəsi sayıldığı üçün funksiyanın törəməsi yoxdur. Və gəldik çıxdıq 7 nöqtəsinə. 7 nöqtəsində funksiya sınır və sındığı üçün 7 nöqtəsində də deyirik törəmə yoxdur. Elə bilirəm ki, törəmənin olmadığı nöqtələr aydındır. Keçək indi funksiyanın böhran nöqtəsindən buranı silək. İndi gəlin biz funksiyanın böhran nöqtələri nədir? Böhran nöqtə anlayışından danışaq. Baxın, böhran nöqtənin birinci mən tərifi ilə başlamaq istəyirəm. Böhran nöqtə deyəndə nə başa düşürük? Funksiyanın təyin oblastının bəzi daxili nöqtələrində. Daxili nöqtə nədir? Anlayırıq. Bəzi daxil nöqtəndə törəmə sıfıra bərabərdirsə və ya törəmə yoxdursa, həmin nöqtələrə funksiyanın böhran nöqtələri deyilir. Bax, bu nə anlama gəlir? Törəmənin sıfır. Bax, məsələn, bunu nümunələrlə bir-bir izahlayayım. Tutaq ki, fx bərabərdir. Fərz eləyək, x-in kvadratı minus 7x üstə gəl 10 funksiyası verib və bizdən bunun böhran nöqtəsini tapmağımızı istəyir. Baxın, bunun qrafikində istəyirəm mən quram. Hansı ki, qrafik qurduqda necə quracam? Bu funksiya x minus 2x minus 5 funksiyasıdır da, düzdürmü? X-i 2 nöqtəsində və 5 nöqtəsində kəsir. Burada belə bir funksiya qrafiki. Təpə nöqtəsində qeyd edə bilərik. Baxın, burada da hətta təpə nöqtəsini də qeyd eləyək. Haradasa 3 tam onda 5 eləyəcək. 3 onda 5 y qalır. Burada təpə nöqtəsidir. İndi baxın, bunun böhran nöqtəsini tapmaq istəyəndə siz funksiyanın törəməsini tapın. 2x minus 7 bərabər 0, x da bərabərdir 3 onda 5. Böhran nöqtə dediyimiz 3 onda 5 qiymətidir. Deməli, törəmənin sıfıra bərabər olduğu nümunələrdən biridir böhran nöqtənin qiyməti. Və siz bunu qrafikdə də görə bilərsiniz. Böhran nöqtə dedikdə qrafikin elə nöqtəsidir ki, baxın, bu nöqtədə çəkilən toxunan apsis oxuna paralel olur. Həmin nöqtədə törəmə sıfır olur, unutmayın. Əgər bir nöqtədə çəkilən toxunan apsis oxuna paraleldirsə, onda orada törəmə sıfıra bərabərdir. Və bu böhran nöqtənin birinci tapılma qalibi. Amma başqa da nə dedik? Dedik, törəmənin olmadığı nöqtələr də böhran nöqtə adlanır. Törəmənin olmadığı nöqtələrdə biz videonun əvvəlində danışdıq. Dedik ki, törəmənin olmadığı nöqtələr, kəsilmə nöqtələri, qırılma nöqtələri, limitinin olmadığı nöqtələr, toxunanın şagili olduğu nöqtələr. Baxın, gəlin onlara aid bir nümunə çəkək. Məsələn, hamının tanıdığı kök adlı x funksiyası. Kök adlı x funksiyasının hər birdə törəməsini bilirik ki, 1 bölünsün 2 kök adlı x-dir. Baxın, bu funksiya x bərabər 0 nöqtəsində törəmə yoxdur. Niyə yoxdur? Gəlin aydınlaşdıraq. Tapa bilmirik. Lakin törəmə olmazsa belə, törəməsi baxın təyin olunmur bu nöqtədə. Bu funksiyaya 0 nöqtəsinə böhran nöqtəsi kimi baxa bilmirik. Niyə baxa bilmirik böhran nöqtəsinə? Çünki baxın, bu funksiyanın baxın, qrafiki belədir. Parabola budağı. Bu funksiyada belə deyək, 0 nöqtəsi. Bunun böhran nöqtəsi ona görə olmur ki, bu 0 nöqtəsi daxili nöqtə deyil. 0 nöqtəsində törəmə təyin olunmayıb. Uc nöqtəsidir 0 nöqtə. Əgər funksiyanın təyin oblastının uc nöqtəsinə düşürsə tapdığınız o törəmənin olmadığı nöqtə, siz o nöqtəyə böhran nöqtə kimi yanaşa bilməzsiniz. Deməli, bu funksiyada x0 nöqtəsi uc nöqtə olduğu üçün böhran nöqtə deyil. Bəs yaxşı, gəlin birini tapaq orada böhran nöqtə olsun. Məsələn, bunu kəsilməzlikdə dedik. Həmçinin törəmənin olmadığı nöqtələrdə də danışdıq. Y bərabərdir. Məsələn, 3-cü dərəcədən x funksiyası. Qrafiki nədir? Baxın, parabola budaqlarıdır bu şəkildə. İndi bunun törəməsini tapın. Törəməsi nə verir əslində? Törəməsi verir 1 bölünsün 3, 3-cü dərəcədən x kvadratı olacaq bunun törəməsi. Baxın, əslində 0 nöqtəsində törəmə də təyin olunmuyub. Lakin, bax, bu funksiyanın, bu 3-cü dərəcədən x funksiyanın təyin oblastı nədir? Mənfi sonsuzluqdan müsbət sonsuzluğa deyil. Tapdığımız bu 0 nöqtəsi təyin oblastının daxili nöqtəsidir.
daxil nöqtə olduğu üçün sıfır nöqtəsinə deyə bilərsiniz böhran nöqtəsidir. Amma biraz öncəki nümunədə niyə deyə bilmirdik? Uc nöqtələrdə, ona görə uc nöqtəni böhran nöqtə kimi saya bilmirik. Deməli x bərabərdir sıfır nöqtəsi böhran nöqtəsidir. Başqa nədən danışa bilərik? Yəni onu başa salmağa çalışıram ki, burada böhran nöqtə ilə həm törəmənin olmadığı, həm də törəmənin sıfır olduğu nöqtədir. Deməli, başqa böhran nöqtə tapaq ki, törəmənin olmadığı nöqtə olsun. Məsələn, y bərabərdir, olsun nə? Modulda x çıxılsın 2 nöqtəsi. Baxın, modulda x çıxılsın 2 nöqtəsi. Modul x çıxılsın 2-də hansı nöqtədən keçir? Baxın, 2 nöqtəsi mənfi 2 y oxunda aşağı düşür. Haradasa belə bir qrafikdir. Baxın, bu hansı nöqtədə qırılma baş verir? Sıfır qiymətində mənfi 2 alır da, sıfır nöqtəsində qırılma baş verir. Deməli, baxın, bu nöqtə bunun böhran nöqtəsi, x bərabər sıfır nöqtəsi. Niyə sıfır nöqtəsi böhran nöqtəsi alır? Orada biz onun törəməsini tapa bilmirik. Baxın, bu törəmənin olmadığı nöqtədir. Amma biz onu necə nöqtə sayırıq? Böhran nöqtə. Yəni, başa düşək ki, törəmənin sıfır olduğu və ya törəmənin olmadığı nöqtələrin hamısına biz böhran nöqtə kimi adlandıracağıq. Və sıfır nöqtəsi modul funksiyasının təyin oblasti nədir? Mənfi sonsuzluq, müsbət sonsuzluq aralığına düşdüyü üçün bu, belə deyək, böhran nöqtə sayılır. Yaxşı. Böhran nöqtəni də elə bilirəm ki, başa düşdü. İndi böhran nöqtəyə aid istəyirsiniz, bir dənə də qrafik üsulla çəkim göstərim. Məsələn, harda böhran nöqtə olub-olmadığını qrafikdən necə təyin eləyərsiniz? Bircə dəqiqə izninizlə. Deməli, bu bizim koordinat oxlarımız olsun. Aha. Bu bizim koordinat oxlarımız olsun. İndi əyriləri çəkək. Deməli, məsələn, belə bir əyri gəlsin. Tutaq ki, belə bir əyri olsun. Və yaxud istəyirsiniz bir tərəfli çəkək, daha rahat olsun. Bircə dəqiqə. İndi gəlin qrafiki çəkək. Baxın. Sual verir ki, bax tutaq ki, bura bir A nöqtəsi olsun. Bura bir B nöqtəsi olsun. Bura bir C nöqtəsi olsun. Burada bir D və burada bir Y nöqtəsi. Gəlin bunların hansının və necə böhran nöqtəsi olduğuna baxaq. Hətta burada da bir K nöqtəsi qeyd edim. Hamısını, izahını bunun üzərində deyək. Baxın, indi bizdən soruşur ki, hansılar böhran nöqtədir? Yadda saxlayın. Funksiyanın birinci böhran nöqtəsi buradır. Çünki burada toxunan, belə deyək, apsis oxuna paraleldir. Bu nöqtədə törəmə sıfırdır. Gəldik bura, minimum nöqtədir. Belə deyək, maksimumdan minimuma, minimumdan maksimuma keçdiyi yerlərdir də. Yəni, orada törəmə sıfırdır. Baxaq buna. Burada da törəmənin sıfır olduğu görünür. Baxaq bura, burada da törəmə sıfırdır. Baxın, bu törəmənin sıfır olub böhran nöqtə olduğu nöqtələr. Bəs digərlərində harda törəmə yoxdur və onlara biz böhran nöqtə deyirik. Baxın, törəmə olmadığı nöqtələrdən biri bu K nöqtəsidir. Niyə? K nöqtəsində çəkdiyiniz toxunan hansı ki şaqili vəziyyətdə dayanıb. Toxunan şaqilidirsə, deməli o nöqtədə törəmə yoxdur. Bu bir. Daha sonra burada bir qırılma nöqtəsi var, Y nöqtəsi. Y nöqtəsində törəmə yoxdur. Niyə? Biz axı əvvəlki dərsin əvvəlində danışdıq ki, qırılma nöqtələrdə kəsilməzlik ola bilər, amma törəmə yoxdur. Bu nöqtələrdə deməli, burada adı çəkilən bütün nöqtələr böhran nöqtə saymaq olar, amma onun 4 dənəsində törəmə sıfırdır, apsis oxuna paralel toxunan olduğu üçün, digər tərəflərində isə f'(x) törəməsi böhran nöqtəsidir. K-nın hansı ki, Y nöqtəsi biri qırılma nöqtəsidir. Birində isə kəsilmə nöqtəsi olmasa belə, qırılma nöqtəsi olmasa belə, sınma nöqtəsi olmasa belə, K nöqtəsindən çəkilən toxunan P
perpendikulyarlıq var. Perpendikulyarlıq dedikdə şaquli vəziyyətdə dayanmağını nəzərdə tuturam. Bircə dəqiqə. Aha. Deməli, şaquli vəziyyətdə olmasını nəzərdə tuturam. Yəni, həm A, həm C, həm K, həm B, həm D, həm Y nöqtələri funksiyanın böhran nöqtələri sayılır. Gəlin davamına bax.